kanala abunə olmağı və bildirişlər açmağı unutma. Orxan, sən bu şəhərdə çoxdan kəsən, yəni çoxdan qalırsan burada? Hə, çoxdan qalıram. Ay Allah, gəl sən onda otur məndən bizə izah elə. Bu maşında neçə nəfər yer var? Çoxdur məncə. Maşında 6 nəfər. Orxan, sən onda... Aleykum asalam, aleykum asalam. Şəhərə təzə gəlmişsiniz? Bəli, bəli, təzə gəlmişik. İkimiz də? Yox, ikimiz də yox. Əslində, üçümüz yox. Aa, Şahin bəy, xoş gördük, xoş gördük. Xoş gördük, Şahin bəy, xoş gördük. Gəlin, şəhərə söhbət edin, qardaşlar, gəlin. Adınız necə oldu? Solma Elşin. Söhbdim. Niyazin, Niyazi deyən kimi idi, bir dənə gəlsin də qırağa. Xoş gördük Şahin, mən də Septim. Septim, bir dənə bu qardaşlara qulaq as, bunların demək istədikləri var. Aa, lap bəyəl, lap gözəl. Yox, sadəcə biz şeydir, şəhərə təzə gələnlərə bir gəng olaraq şans veririk. Yəni, onları... qardaşı, qulaqsız bizə. İcazə bizə mən danışıyım. Onları şəhərdə başqalarının əzməsinə imkan verilmir, yəni. Yəni, qulaq asın bizə. Burada Black Gang var, bildiyiniz kimi. Yəni, belə deyim sizə, pul yığasınız, sizi soyacaq. Yəni, indi sizdə pul yoxdur onun sizdə, düzdür? Yoxdur, yoxdur. Mən sizə pul verəcəm, telefon alın sizə. Telefon alın sizə. Nömrəmi də sizə verəcəm. Sizə kim ilişsə, kim soysa, mənə zəng edirsiniz, mən gəlirəm oraya. Yaxşı? Çox sağ ol, qardaş ki, belə yeni gələnləri qənadınızın altına alırsınız. Amma bunun səbəbini bilmək istəyərdim. Niyə belə heç nədən? Səbəb elə Black Gang-in özüdür. Yəni, tək bunu da səhbəsindir. Aleykum səhəm, eşidirsən əliyək. İndi sizə pul yox səhbələm səhəm. Yoxdur, bəli, təzə göçmüşük. Avaqzaldan bu dəqiqə düşmüşəm. Kaşlokumu uğruladılar. Əndə heç bir şeyim yoxdur. İstə daşı verəcəm indi, 500 dənə daş. Polis var, polis var. Əb yoxdur, polis olsun. Əb yoxdur, sorbət edin. Gedin, daşları 250-250 bölüşdürün. Oradan şeylər çıxacaq. Aluminium çıxacaq, qızıl çıxacaq. Gedin onları satın. Hələ biz 2000-2000 pul götürəsiz oradan. A, qanunu işlə. Bir dəqiq gözün, gözdür. Gözdür, mən polisa başım gəlir. Kırmızı memur, nasılsın? İyi günlər, iyiyim, sağ olun. Arkadaşlar, şehrə yeni gəlmiş. Anlıyorum, anlıyorum. Bu, şuradakı mavi aracın sahibi kim acaba? Ben şimdi bıraktım. Lütfen aracı güzel bir şekilde park eder misiniz? Tabii efendim. Tamam. Ayrıyeten şuradaki kırmızı araç kime ait? Bana kırmızı benim. Lütfen. Tamam, siz de güzel bir şekilde park eyleyin. Tamam, baş üstü. Tamam. İstirsiniz kardeşler, eşitsiniz beni. Eştirik, böyle eştirik. Ben size maşın veririm, orada taşlar var, 500 tane. Yani maşın parçalamağı da değil. Abi bir dakika dayan da, illegalin yeri de zamanında biz iş veriyor burada. Normal havalıkla iş görsün de. Ha. Kardeşler, oradan pul götürün size, 2000-3000. Gidin size paltarı alın. Pul da verəcəm, telefon alarsınız özünüzə. Nə lazım oldu şəhərdə, nə lazım oldu, nəyə ehtiyacınız oldu? Mənə zəng eləyin, deyin ki, filan şey lazımdır mənə, mən sizə verəcəm. Yəni, şəhərdə... Çox sağ ol, qardaşım, çox sağ ol. Bu yaxşılığını unutmayacaq, təbii ki, əvəzini çıxmağa çalışaraq. Maşın verəm sizə, maşın verəm. Minin ona, bir nəfər də maşını geçsin arxasına, madəndə yusun daşları, öyrədəcəm onu da sizə. Yusun, qəşək, oradan pul verəcək sizə, 200 min pul götürəsiniz. Aha, indi biz şəhərdə yenik deyə ümumiyyətlə bilmirik. Mədən ardadır, daşları necə götürə bilərik? Mən başa salacaq. Nə göstərəcəm sizə? Keçəm, mən başa salacaq. Daş var da, mən də verim, satsınlar Orxan. İstəsən, ver mənə, qoy maşında mən yaparım, bunları göstərim. Mən boşam olsun. Əvə, toyuq. Toyuq da yolda doğrayarıq. Sən, babaş, bilirəm, sən bugün toyuq doğramaq istəyirsən. Ay, bir şey deyim, maşının benzinə yoxdur, vırmağa da pul yoxdur. Mən verəm. Gən dalımca, dolar. Aha, bəli, bəli, olar, olar, gəlirik. Mən nəyə minim? Maşına minib gedirik. Maşımıza minin. Gəl bura, gəl bura. Yaxşı, maşına minərik. Siz niyə ayrı-ayrı maşınlarınızı götürmüşsünüz ki, nəysə, yaxşı. Maşına minmi istəyirsiniz? Eşdirsən, Septim. Eşdirəm, eşdirəm. Bundan şeylərdə, hazırda da həmin adamlardır, gələnlər belə qarşı şey edirlər də, işinləşdirirlər, sonra da işlədirlər. Hə, nə gözəl. Yəni ki, bunlara belə də çox şey eləmə, Niyazi yaxşıdır, bu Çeçən yaxşı şeydir, yaxşı adamdır, mən də çoxdan tanıyam. Çeçən yaxşı şeydir? Yox, adamın adı Çeçəndir. Çeçən adamın adıdır, yaxşı adamdır. Aha. Yaxşı adamdır. Bunun qardaşını Black Gang öldürüb deyə, ona görə biraz onlara şeydir, ona görə hamılanlara qısqırdır. Vav, vav, vav. Qardaşını öldürüblər. Bu şəhər özü kriminalla doluymuş ki. Hə.
Hala çember necə bağlayırlar? İndi əbi yoxdur. Birimiz maşını götürürsün. Orxan, ey sən mənim. Burad, qardaşlara kömək eləyəsən. Məndə maşında 400 tane daş var. Hamısını verəcəm qardaşlara. Gedəcəyik madəni uyacaq, madəni uyacaq. Sonra madən əritmə var ha. Hə, bildim. Ha, orada əritsinlər, qardaşlar pul qazansınlar. Mən onlara telefon alacağım indi. Nə səfərdir? Yo, mən almışam mən, problem deyil. Almışsan telefon? Alacağım indi, mağazına gedirəm. Hə, mən də daşlar verəcəm, ərsinə pul yığsınlar, sonra apar geyimlərini dəyişsinlər. Şəhər kimisi bilməsin ki, təzədir. Yoxsa soyacaqlar. Verəcəm pulları. İndi qardaş, maşın verilmişsə siz gedin, olar? Olar, olar. Bəs biz pullarımızı bank hesabına yatıra bilmərik, əgər belə özümüzü mühafizə eləmək üçün. Eləyəcəksən, mən bir salacaq, gözdə bu maşın. Oy, özür istəyirəm Şahin bəy, özür istəyirəm. Bir anlıq bir sudurqa tutdu məni. Bu qardaşın oldu. Ayağım sürüşdü. Eşidirsiniz mi qardaşlar? Burada 30 dənə sülfür var, 30 dənə sülfür. 30 dənə sülfürdən bir 500-600 dolar götürəsiniz. 400 dənə daş var, 400 dənə daş var. Oradan da bir 3000-4000 götürəsiniz. Bəlkə də çox ha. Oldu, oldu. Götürün pulları bu, özəyin başarının, sonra ürəviz nə lazım olsa, maşın lazım oldu, sizə kimsə ilişdi şəhərdə. Burada bləklər var ki, ilişirlər. Yəni biz Black Gang-ə görə qoruyuruq. Yəni opşum da, şəhərdə bizim adımız Vice City-dir, Tommy nəvələriyik. Vice City şəhərindəki Tommy nəvələriyik. Tommy-nin böyük hörməti var gözümüzdə. Tommy çox gözəl adamdır. Çox sağ ol. İnşallah nəyə ehtiyacınız oldu, nəyə ehtiyacınız oldu, nəyə deyil. İndi hata verəm Orxana, Orxana. Orxan əli eləyəcəksiniz. Orxan gəl bura. Maşın səndə deyil, mənim ömrəvi deyil bura. Qaqa artıq sıqeytim var. Yox, ey bura, taxılıncıydı bu. Qardaşlar, özürlü sayın bizi. Biz gedirik, tələsirik. Çox sağ olun köməyiniz üçün. Biz nömrəni qeyd eləyərik Orxandan götürüb. Yaxşı, şeydə Orxanda var nömrə. Zəngiləşərik, bəli, görəşərik, əvəzimizi çıxarıq. Bu kimdir yaxdı? Yavaş, yavaş. Baba, Şahin, əyləşin. İndi biz ara gedirik, Orxan. Biz gedirik mədənləri əritməyə. Gedək ərədək, əridək. Oradan apar bizi toyuq kəsək. Yolumuzun üstündə yəyik. 2 plus 2 is 4. Oy, bağışla, bağışla. Həmişə bu rapi oxuyanda coşuram. İstəyirəm kimsə döyəm. 2 plus 2 is 4, minus 1, that's 3, 3, mine. Ha, biz bu babaş Şahinlə əvvəlki şəhərdə bir yerdə yaşamışıq. Yəni 11 ilin dostuyuq da, yəni birbirimizi yaxşı tanıyırıq. Yəni belə aramızda çox anormal zarafatlar ola bilər. Yəni, birdən bir-birimizi döyürük, əl qol zarafatı falan. Yəni arada olur da, yəni qara yumor falan. Başımı da elə babaş, yaxşısan babaş. Ay xanım, yerə get. İncəlirəm burada. Hava çox isti oldu, mən bir köynəyimi çıxardım. Ay xanım, yerə get. İncəlirəm burada. Sən orientasiyayla problemlərin yoxdur ki, Vrat. Yəni biz straight, yəni qadınlardan xoşumuz gəlir. Ay zirbi. Yoxsa yəni səni demək olar ki, bir saat deyil tanıyırıq, amma yüzə paltarınızı saat soyun falan biraz ayıb deyilmi? Yox, elə yox, istidir ona görə. Gördün, sən bunu deyirdim də, bura çox istidir. Qabağa bax. Vrat, mən yenə deyirəm, mən bundan əvvəl ekvatorial iqlimdə yaşamışam. Ona görə mənim üçün çox da şey deyil, çox da tında yəni. Şimalda da yaşamışam. Düzdür, şimalda doğulmuşam, amma ekvatorial ərazilərə böyük bir şey eləmişəm də, köçmüşəm sonradan. Bilirsən, köçən vaxtı ekvatora. Elə bir yerə getdim, çıxdım ki, bəs bu görmüsən də bu qara dərli yamyamlar falan. Ya onların arasına gedib düşmüşdüm. Onlar da dedilər, ya öldürəcəyik səni, ya da ki, Mokoko. Bəs bu deyir ki, niyə bəs paltarını soyunmursan? Deyirəm ki, bəs mən ekvatorial ərazidə yaşamış adam ki, mənim üçün isti deyil. Və danışırdım ki, ekvatorial ərazilərdə bu Afrika qəbilələrinin arasına düşmüşdüm. Mən sizə danışmışam, ha. O 17 il bundan əvvəl, bax. Hə, babacım, düşmüşəm Afrikada qəbilələrinin yanına. Deyirlər, ya ölüm, ya Mokoko. Mən də ölüm seçdim. Ondan sonra ölənə sorum, ölünə kim Mokoko? Yox, ondan sonra öldüm. Ölümü seçmirsən, sən nətər burdasan bəs indi? Ay zibil. Ha, bu nə? Brat, yaxşısan, başın fırandı deyəsən. Yaxşı kəmər tatlı. Qaqaş uçdu. Qaqaş yox oldu. Deyən, anlamadım. Deyəsən, qardaş ruhuymuş.
Əslində qardaş ruh uymuş, heç indiyənə kimi yox uymuş əslində. Ya da biz çoxu şizofrenik. Ya da ki... ya da ki biz şizofrenik. Düşün. Düşün biriniz maşının qabağına minin. Biz gedirik məd... Biz gedirik mədənə, mədənə, mədənə. Kimin mədəsinə? Maşın mənim olsaydı, babaşla bir yerdə dəriyə aşırdardım. Ha, Orxanın dostları mənə söz çatdırdı. Orxan xəstəxanadaymış, xəsarət almış, almışmış. Ha, amma indi hər şey yaxşıdır. Dedim görüşə bilmirik, ayarlı amma dedi ki, mədən əritməyə. İndi mədən yumadı. Gedə mədən yuyaq, sonra əritməyə gedək. A, nə qəşək daş yuyuram. Bir dənə mənim daş yumağıma baxın. Bəylər, maşına minək gedək day. Keçdi. Sağ ol, tez ol. Gördünüz Pavarotnik'i? Gördünüz Pavarotnik'i yandırdım ama kırmızı ışıkla geçti. Zor. Eridir Murat. Arasında bilirsen geri. Ha. Sıçtın. Bir nefer maşının yanında dursun korusun maşını. Salam Melek, keçəl, necəsən? Sağ salamat olduğuna görə sevindik. Maşında bizə minə yaxın yuyulmuş daş var. Burad, biz necəsi oldu ki, bizdə daşlar balalamağa başladı. Çoxaldı daşlar. Heç nə, maşında itə tök daş var. Sən getmirən maşını qoru da, maşının yanında dur da. Düz girişdədir. Təzığın qalxdı riski. Babaş, rədd ol maşının içindən. Aha, burada eşidirsiniz məni? Aha, buyur. Məndə biraz da var. Atacam sizə, əritmişəm mən. Biraz daha çox qazanır, yaxşı? Yaxşı, bəs bunu biz arada sata bilərik gedib. Öyle, düşün damıza aparacam sizi. Yaxşı. Qutarmışıq demək olur. Gəl bunları verim sizə. Adın nə idi qardaş sənin? Septim, burad, septim. Hə, septim. Bir dənəcə qırağa səhmətim sən. Bu arada biz bu gündəli həyatımızı vloga çəkirik. Yəni, sonradan bizim vlogu izləyə bilərsiz. Gözümüzdə, onsa takib eləm sizi. Nə gözəl. Görsən, Şahin bəy. Siz çox məşhursunuz. Sonra septim qardaş. Bir dən qırağa gəlin, sizə bir şey verəsin. Aha, buyur. Gəlin. Gəldim, gedin. Çox şübhəli gəlirəm, başa düşürəm. Yox, problem yoxdur. Telefon aldınız? Yox, hələ ki, ala bilməmiş. Bizim bir şey atıram, onu götürün. Aha, oldu. O çetin sizə verdiyi bir şeydir. Orxan müəllim, bir də icazə verin də. Qoyduğum yerə, onu bizim çetin verdi. Sələlik, davamını verəcək sizə. Orxan. Hiss edirəm, nəsə poxlar gedir. Nəsə poxlar gedir. Nəsə poxlardan fürsətdən istifadə eləmək lazımdır. Neyse. Babaş bəy, iki variantınız var. Ya əğmi soxuram sənin götüvə və çəkilirsən maşının bagajından. Ya da ki əğmi soxuram sənin götünə, amma çəkilmirsən bagajdan. Qaqaş verdi yine sənə. Qaqaş mənə pul attı. Qaqaş mənə pul verdi. Dedi ki, bəs bizim çətənin sevildiyi bir bonusdur. Bonusdur, hədiyədir. Və məni tanıyırmışdır. Adlı sanlı oldum. Adlı sanlı oldum belə. Bir dən bırat, daha şimdən oynayam, xayiş edəm. Septim qardaş. Bəli. İndi maşına minin, damızı gəlin, mən sizə kömək eləyəcəm hamıza. Baş üstə, bırat, gedirik. Bizdə yaşıl ot yarpağı da var, onu nə eləyə bilər? Demə, sakit, yavaş, heç kədə. Burada da olmaz. Kək otu var məndə. Kək otu var, onu vaxt gəlin sizdən alacaq.
Aynen gözler. İndi sen bunu başım benim canım. Maçlı ben var. Babaş yaxşı zam. Aa biri mənim maçlımdan gələ bilər. Brat, kanala donat atdılar ha mənə indicə bu dəqiqə. Nə atdılar? Pul donation. Bu nə az nə çox bilet bilsən nə qədər atdılar? 20 manat pul atdılar. Salam aleykum. Aleykum selam. Selam aleykum. Ne mahnıdır? Kulağımda mahnı gedir. Heç ala bilmirəm hardandır. Dəli oluram, şizofren. Dayandırdım Murat. Dəli olurdum. Mən də dəli olurum var. Şizofrenliyim tutmuşdu. Ədda denəndə hara sürüsən? Mamet sən papağına. Mamet'e savaşayım bir adonuzu əsəbidir. Cumdu cumaca. Mamet dayı, bax ha, əsəbləşsən yumruğumu sən donuzuna soxacam ağıllı. Alıb gözə qiymətinə baxın burada. Rahat, bir dənə ayrı, bir dənə qırağa çəkilin uşaqlar zəhmət olmasa. Şahin bəy, sən də bir dənə qara Mamet'in şeyindən bırax əlindən. Qardaşım, mən getdim, mənim nəsə iş var? Can sağlığı, öpürəm, çox sağ ol bura gətirdiyin üçün. Sağ olun, nə lazım oldu nömrəm afiyet olsun. Can sağlığı, çox sağ ol. Telefon almalıyıq birinci. İndi Orxan bizə telefon hədiyə edəcək bura gəldiyimiz münasibəti ilə. Əyləş də amıq, əlin qırılsın sənin, hə, gəl. Karyalı K-pop var ya, onların şeyini oxuyursan. Oxuyanlarına. Hə, ona bax, Şahinə bax, Şahin sudurqa tuturdu. Aa, dili qatlanıb, tez elə, tez elə, tez tez tez, dili qatlanıb, tez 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 tez. Şahin necəsə çıxarmaq lazımdır, dili qatlanıb. Yaxşısan? Yaxşısan? Qapını qırıb çıxarmaq lazımdır Şahini təcili. Hara təliyirsən, bırak. Sür də, sür, yol göstər, sür. Pişik yuvarıydı, aa, pişik! Ölə, boğu çıxdı. Pişik, yox! Ay yox, canavar imiş, hə, cəhənnəm ölsün. Ay, o şey, canavar gördüm, sən nə yadıma düşdü? O, türləri mahnısı var, Yaşasın ırkımız, üzcünə dəyər kırkımız. Ay, onu deyəsiydim, amıqdı. Mahnı, onu vuran vaxtı beynimdə o mahnı səsləndi, o yaşasın ırkımız. Orxan, Orxan. Batman maskası istəyirəm, haradan ala bilərik? Sonra maşında gedəndə yığıb gəl sən bir qucaqlayım da. Qucaqla. Da şəkil çəkəcəm, qucaqla. Da öpürəm bura, çox sağ ol. Şəhərdə bizi hər şeylə tanış elədin bu gün. Əziyyətimizi çəkdin. I was good home. Salam, salam. Dayan, tanış səs idi bu. What the fuck is she talking about, bro? How are you, bro? I'm good. What about you? Thanks, bro. Where's my Niva? Where's your Niva? I don't fucking know, bro. You talking to me like I'm your friend, bro. Get your ugly ass out of here, boy. Get your ugly ass out of here, boy. Bro, look at you. Look at you, little white boy. Get your ass out of here, boy. Fuck out of here, bro. Baya market soyğunu gedir burdum, nədir? What? Nə market soyğunu, bəylər? Nə market soyğunu? Market soyğunu burda. Əlim market soyğunu deyil, əlim silahını söyləyəm maşına. Hamı söyləyəm maşına. Əlim silah... Silahımız belə yoxdur. Hoppa. Bu yaşı lot yaxlığa nə deyil? Əllim o köhnədən qalıb. O mənimdir amma pullar da tam sözümdür. Dəmə bağlayaq. Əlim bağla. Orxan, sən pis uşaq imişsən. Söçən maşına. Aqsaqqal söçən maşına.
Məllim, Allah haqqı market soymurdum. Yoxladın. Bu qardaşı götür, qardaşı götür, tutsun maşına. Təmizdir bu vətəndaş. Ha. Nə baş verir? Nəfər market soyuqda eləyə bilər, silahımız yoxdur. Allah nə baş verir? Bəylər nə baş verir? Nə gedir, nə Ay zibi. Qara dərili. Ay o elədi. Aa, sonra da deyirlər ki, bilet şeydir, ön yargılı davranma polis bəy. Sarı furqonda qara dərili vətəndaş xarici dildə danışırdı. Biz mağazaya daxil olan vaxtı bizlə bir yerdə daxil oldu. Ola bilər ki, nəsə bir səhv anlaşılma olubdu. Siz mənim dostlarımı götürmüsünüz. Siz mağazın soymaya da bilərsiniz, amma bu ərazidəsi sözünüzü yoxlamaq haqqınız var. Hə, buyurun, o sözsüz. Kimin üstümdə? Mənim üstümdə ot falan. Sənin üstündə çıxmadı, o sizlərdən çıxdı. Hə, okey. Mən çəkən deyiləm, nə də satan deyiləm. Yaxşı iş. Nə baş verdi babaş? Oha, mənim dedilər dəyim üstünə baxın, baxdılar, dedilər, hə, sən kasıbsan, çıxdılar, getdilər. Allah mağazdan nəsə almağı öpüləndin sən? Temaya bax. İşte. Qara dərli var idi, gəldi burada, bank, mağazanı soydu, çıxdı, getdi, batana gəldi uğraş. Hey bro. Hey bro. Why did you bullet? You know where I can get some money? I'm kinda low on money right now. You know where I can get a job? Yeah. I have to call someone. Wait. Yeah, I'm over here. Hey bro, you got some ciggies? Got Wait, some bro. Smoke? 1 minute, bro. Belə babaş, nə baş verir? Ala biz hara gəlib düşmüşük? Ala başa düşmədi məndən cavab. Tema bilsəm nədir? Bunların üstündə yaşıl ot var idi. Də, yəni kək otu. Kək otu mənim üstümdə də var idi. Mənim üstümdə də var idi. Qulaq as. Gördüm ki, polis bunların üstünü yoxluyor. Tetsəniz polis maşının yanında, maşının altına attım otu. Dedim məndə ot yoxdur. Arada qaçdım orada, burada məni yoxlamadılar, çıxdılar getdi. Götürmədim. Amma Şahin apardılar. Niye? Stündə o çıxdı. Ben görmürsən Şahin yoxdur. Stündə o çıxdı. Yeah bro. Is this your weed under this car? Which weed? I don't smoke weed bro. You don't smoke weed? No. So you don't know who's this? No, I don't know. Qarabala xaricidir. Yox, soxu. What you say? No, nothing bro, nothing bro. Joined your channel. The fuck did you say? White boy? Chill bro, chill. Qarabala deyirəm. Bizim dilimizi başa düşürük, onu görəm. You wanna say something to me, huh? Valla, o dedə bilmirəm. Come on, say it to my face. Say it to my face, bro. No English. Don't be sad. Yeah, exactly. Get your ugly ass out of here, boy. Nə deyir Allah Qarabala? Nə mala, şaqalat getdi. Niyə də bozardı ki o? Nə, şaqalat da. O negro var, türk konfeti. Öncə rahat gəzir, üçüncü ayağına bir öp falan. Qaç ki, də burda. Görməsin səni. Dal, bax, buna bax, söhənə. Gəl, bura çıx görmə, bülə, negro, bülə, sürə. Aş görmə, kimə deyirsən, ama bülə. What did you say? Babaş, çırp bunu. Babaş! Döy onu babaş! Üçüncü ayağından vur! Bile ne baş verir ala? Ne Ay belə nə baş verir ala? Bu nə idi? İçinə pox. Və beləliklə bu şəhərdə birinci günümüz sona çatdı.